İnsanlar pozulmuş hukuklarının müdafiəsi üçün qanunda nəzərdə tutulmuş orqanlar var. Oraya müraciət etməlidirlər. Baş prokurorluqdur, Daxili İşlər Nazirliyidir, icra hakimiyyətləridir. Onların müxtəlif hüquqları var ki, hər günlərlə pozulur. Bax, nəzərinizə çatdırım. Bilirsiniz ki, prezident aparatının qarşısında illərlədir ki, ayrı-ayrı qruplar, tək-tək vətəndaşlar gəlib şikayət edirlər. Onların heç kim şikayətlərinə qulaq asmır. Onlar orada qışqır-bağır edirlər. Onlara üzərinə polislər sarırlar, tutulub aparırlar yaxındakı polis bölmələrinə. Orada hədə-qorxular gəlirlər. Onların adi şikayət etmək hüquqlarını da əlindən alırlar. Şikayət etmək hüquqlarını. Vətəndaş prokurorluğa gedir, müraciət edir. Daxili İşlər Nazirliyinə, şöbələrə müraciət edir. Onların bu ərizələrinə, şikayətlərinə baxan yoxdur. Axırda məcbur qalıb gəlir heç o şikayətə baxan orqan olmayan prezident aparatına. İcra hakimiyyətlərinin qarşısına gəlir ki, bəli, səsini eşitsinlər, orada eşitmirlər. Ən başlıcası isə vətəndaşın yazdığı ərizələrə bizim ölkədə 15 ildən, 20 ildən artıqdır ki, cavab verən yoxdur. Bəli, doğrudur. Rast gəlmirsiniz, vətəndaşlar artıq bu və ya başqa dövlət orqanlarına yazdığı ərizələri nömrəliyirlər. Tez-tez çıxırlar o müstəqil telekanallarda ekran qarşısına. Elə bildirişləri göstərirlər ki, mən prezident aparatına 100 dənə ərizə yazmışam, 100 telegram vurmuşam, bu telegramların göndərilməsinə uşağımın boğazından pul kəsib göndərmişəm, bu qədər pul xərcləmişəm. Lakin onların birinə də cavab verən yoxdur. Artıq bunu qanunlaşdırıblar. Məsələn, Respublika prokurorluğunda verilən ərizələrə cavab verildi. Onlara bir dənə bildiriş göndərilir ki, siz yazdığınız ərizənin cavabını tapmaq üçün filan nömrə ilə Respublika prokurorluğunun elektron poştuna girib cavab ala bilərsiniz. Bu nə deyən sözdür? Bu necə qanunsuzluqdur? Vətəndaş ərizə yazır. Vətəndaşa 15 gün ərzində cavab verməlisən onun ərizəsi üzrə. Yəni, bugünkü gün mən bir hüquqşünas kimi hesab edirəm ki, Azərbaycan vətəndaşlarının hüquqlarının ən qatı, kütləvi sürətdə pozulması onların yazdığı ərizələrə cavab verilməsi ilə bağlıdır. Mən də yəni onu bilmirəm. Minlərlə ərizələr yazırlar, heç kim ona cavab verə bilmir. Əgər mənim yazdığım ərizəyə heç olmasa da, onsuz da heç kim onların ərizələrinə baxan yoxdur, heç bir ərizə təmin olunmur. Və mən inandırıram ki, bir statistika aparan adam ola, o ərizələrinin, məsələn, prezident aparatına, Daxili İşlər Nazirliyinə, prokurorluğa, icra aparatlarına, o daxil olan ərizələrin statistikasını aparan ola, yəni neçə ərizə daxil olubdur? Bu, bir biabırçılıq olar. Yəni, dünya tarixində gözünməmiş ki, 10 milyon əhalidən daxil olan şikayətlərin sayı bəlkə il ərzində 20 milyona çatır. Çünki görürük də, bu ərizələr həll olunmur. O ərizələrə müsbət cavab verilən ərizələrin gələn statistikasını aparaq da. Vətəndaş başına gətirilən hər hansı bir qanunsuzluqdan, üçar olduğu ədalətsizlikdən və ya bu və ya başqa problemləri barədə, yəni başına gələn problemlər barədə o problemləri özü həll edə bilmir, ərizə ilə müraciət edir. Bu ərizələrə nə üçün cavab vermirsiniz?